Trump və Kim görüşü nüvə konfrontasiyasına son qoyula biləcək. Nəsildə bir dəfə düşən imkan ola bilər. Bəzi ABŞ qanunvericiləri çox optimistdir. Mən prezidentin bu qərarını dəstəkləyirəm. Onun Şimali Koreya lideri ilə görüşməsi müharibənin qarşısını almaq üçün son ən yaxşı şansdır. Digərləri isə bir qədər skeptikdir. Mən əmin deyiləm ki, prezident ilkin olaraq Kim Jong-un ilə görüşməlidir. Mən əmin deyiləm ki, biz ona Birləşmiş Ştatların prezidentin yanında dayanmaq üstünlüyü verməliyik. Senator Kennedy kimin ölkəsinin nüvə sülhləşməsi niyyətinə və ya nüvə proqramını ləğv etməklə bağlı hər hansı öhdəliyə riayət edəcəyinə şübhə edir. O, həm də nüvə sülhləşməyə necə təsdiq ediləcəyini sual edir. Əksər demokratlar isə Trump administrasiyasının sabiq prezident Ronald Reagan'la həmin dövrün Sovet lideri Mikhail Qorbaçov ilə 1980-ci ildə keçirdiyi görüşdən bəri ən böyük nüvə samitinin hazırlığını sual edir. Söhbət yüksək səviyyədə keçiriləcək, müasir dövrün həyati əhəmiyyət kəsb edən nüvə danışıqlarından gedir. Bizim dövlət katibimiz yoxdur, bizim liderlərimiz yoxdur və prezidentin müşavirləri ilə bağlı suallarımız var. Administrasiya dağınıq vəziyyətdədir. Trumpın dövlət katibi vəzifəsinə namizədi, hazırki Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru Mike Pompeo'nun senat tərəfindən təsdiqi növbəti ay müzakirə çıxarılacağı gözlənilir. Mən cənab Pompeo ilə bugün görüşəcəm. Düşünürəm ki, administrasiya rəsmiləri Şimali Koreya danışıqları ilə bağlı fəaliyyət planı üzərində çalışırlar. Məqsəd doğrudur, onların nüvə sülhləşməsinə nail olmaq. Şimali Koreyanın rəsmi mətbuatı hələ də Trump-Kim görüşünün müzakirəsini təsdiq etməyib. Əgər Trump administrasiyası və Pxenyan arasında görüşlə bağlı müzakirələr gedirsə, deməli bu, ictimaiyyətdən gizli saxlanılır.